Niagara'dan kaydırıq. Ohio ştatına. Ama istedik Buffalo City'de dayanaq biraz. Görə bu şəhər necədir? Sanki əhalisi azmış kimi görsənir. Ama internette yazmışlar ki, əhalisinə görə ikinci şəhərdir. New York'dan sonra New York'un ikinci, New York ştatının ikinci əhalisinə görə ikinci şəhəridir. Ama sanki indi adam azdır. Hamısı Niagara şəlaləsinə gedib yəqin. Deməli bu bina, belə bir bina getdiyimiz hər ştatda, hər şəhərdə görürük. Çox güman ki hökumət binasıdır. Gedək. Deməli ikinci gördüyümüz bir şey, hər şəhərin mərkəzində belə dairəvi bir yer olur. Qabağında, ətrafında böyük binalar, hündür mərtəbəli binalar olur, idarələr olur. New Jersey'de. Haradadır? Toy eliyle. Toy eliyle. O da onun maketi. Şəhər haqqında çox da məlumatlı deyiləm. Amma onu bilirəm ki, buradan Niagara şəlaləsinə aid, yəni ona ithafən bir aeroport var. Daha sonra New York Universitetinin filialı var. Avtobus sistemi var, yaxşıdır. Adamlar çox. Bəli, mən balım. Sizin. Qoy onu çəkim, nə verdin? Səidin mənə hədiyəsi. Trolleybus sistemi var. O da yaxşıdır.